Serbiya və Kosova arasında gərginlik yüksək həddə çatıb. Hazırki böhranın kökündə Serbiyada qüvvədə olan qərarları Kosovanın da tətbiq etməyə çalışması durur. Kosovada yaşayan etnik serblər qərara etiraz məqsədi ilə sərhəd keçid məntəqələrinin yollarını bağlayıb və zorakılığa əl atıblar. Serbiya Prezidenti Aleksandr Vučić qarşıdurmanın qarşısını almaq üçün tərəflərə çağırış edib. Türkiyədə də gərginliyin azaldılmasında əhəmiyyətli rol oynamağa hazır olduğunu bəyan edib. Kosovalı rəsmilərin dövlət nömrə nişanı və şəxsiyyət vəsiqəsi ilə əlaqədar serblərə tələb irəli sürməsinin ardından tərəflər arasında gərginlik artıb. Kosovadakı etnik serblər çınqıl və digər ağır texnika ilə dolu yük maşınlarını iki sərhəd keçid məntəqəsinə aparan yollarda saxlayıblar. Ərazidən keçən bir neçə alban döyülüb. Kosova polisi həmin sərhəd keçid məntəqələrini bağlamalı olub. Güc strukturları bütün vətəndaşları digər keçidlərdən istifadə etməyə çağırıb. Etirazçılar polisə atəş açıblar. Baş verənlərlə əlaqədar Kosova Serbiyanı etnik serbləri təhrik etməkdə və ölkədəki sabitliyi pozmağa cəhdə günahlandırıb. Serbiya Prezidenti Aleksandr Vučić xalqa müraciət edərək dinç dialoqun davam etdiriləcəyinə ümid bəslədiyini bildirib. O, həmçinin beynəlxalq tərəfdaşları münaqişəni dayandırmaq üçün mümkün olan hər şeyi etməyə çağırıb. Tələblərimizi eşitməyə hazır olanlar getdikcə azalır. Bugün hamıdan xahişim odur ki, sülhün nəyin bahasını olursa olsun qorumağa çalışsınlar. Albanlardan özlərindən gəlmələrdən xahiş edirəm. Serbləri isə təxribatlara qapılmamağa və münaqişəyə səbəb ola biləcək hərəkətlərdən çəkinməyə çağırıram. Kosovanın müstəqilliyini tanıyan güclü və böyük dövlətlərin nümayəndələrindən xahiş edirəm ki, beynəlxalq hüquqa və reallığa az da olsa diqqət yetirsinlər və himayədarlarının münaqişə yaratmasına imkan verməsinlər. Bircə onu deyə bilərəm ki, biz sülh istəyirik, amma təslim olmayacağıq. Serbiya qalib gələcək. Serbləri təqib etməyə, onlardan pis rəftar etməyə və öldürməyə cəsarət etsələr, biz səssiz qalmayacağıq. Bu arada Vučićin silahlı qüvvələrin baş qərargahının binasına getdiyi bildirilir. Məlumatda deyilir ki, dövlət başçısı ordu komandanlığı ilə Kosova və Metohiyadakı Kosovalıların təxribatına potensial cavab addımlarını müzakirə edib. Serbiya-Kosova gərginliyini azaltmaq üçün əlimizdən gələni etməyə hazırıq. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Twitter hesabında münaqişə ilə bağlı yazıb. Nazir bildirib ki, məsələ ilə əlaqədar tərəflər telefon əlaqəsi saxlayıb. Türkiyə hər zaman Balkan ölkələrinin sülh və sabitliyinə önəm verir. Yeni gərginliklərin heç kimə faydası olmaz. Gərginliyi azaltmaq üçün əlimizdən gələni etməyə hazırıq deyə Çavuşoğlu əlavə edib. Qeyd edək ki, Kosova rəsmiləri Serbiyadan daxil olan nəqliyyat vasitələrinin dövlət qeydiyyat nişanını Kosova nömrələri ilə dəyişdirilməsini tələb etmək qərarına gəliblər. Bunun üçün avqustun 1-dən 60 günlük keçid dövrü elan olunub. Bundan başqa Serbiyadan Kosovaya gələn bütün vətəndaşların sərhədi keçərkən yalnız Serb şəxsiyyət vəsiqələrindən istifadəsinə də qadağa qoyulması planlaşdırılır. Rəsmi Belqrad özü də Kosovadan Serbiyaya gedən vətəndaşlar və avtomobillərə sözü gedən qaydaları tətbiq edir.